Qonşu Gürcüstanda seçki qabağı təbliğat təşviqat kampaniyası çərçivəsində soydaşlarımızla keçirilən görüşlər davam edir. Belə ki, Azərbaycanlıların sıx yaşadıkları Qardabayn rayonunun Qaracalar kəndində dövlət rəsmilərinin Ağ Təhlə, Qara Təhlə və Qaracalar sakinləri ilə görüşü keçirilib. Yerli əhali Gürcü Arzusu Partiyasının 12 illik hakimiyyəti dövründə kəndlərdə görülən işlərdən məmnunluqlarını ifadə edərək öz təşəkkürlərini bildiriblər. Son 12 ildə böyük quruculuq işləri görülüb, kəndimizdə yeni uşaq bağçası tikilib. Təhsilin bir növrəsi uşaq bağçasından başlayır. Bu bizim gələcəyimiz üçün, bizim millətin savadlı, intellektual səviyyəyə malik olması üçün əsasən sərbəst yaşayırıq, firavan yaşayırıq. Bu hakimiyyətin fəaliyyətindən mən çox razıyam. Vaxt var idi, biz həqiqətən də bəzi şeylərdən çox sıxıntılar çəkirdik, bəzi problemlərdən çox sıxıntılar çəkirdik. Amma bugünkün sağ olsun bu hökumət, bu dövlət xalqımız üçün, millətimiz üçün çox gözəl işlər gördü. Yollarımız, küçələrimiz, hər yerimiz, demək olar ki, biz şəhər stili yaşayırıq. Bizim küçələrimizi asfaltlayıblar, bizim küçələrimizə işıq çəkiblər, bizim suvarma kanallarımızı düzəldiblər, bizim su problemlərimizi həll eləyiblər. Başqa uşaq bağçasıdır, kəndimizdə olmayan bir iş idi. Uşaq bağçası açıldı, uşaqlarımız çox gözəl gedib gəlirlər. Bu dəqiqənin özündə də məktəbimiz remont olub, məktəbimizdə uşaqlar çox gözəl oxuyurlar, müəllimlərimiz, hər bir şey öz qaydasındadır. Bizdə əmin amanlıq var ki, o qədər bizim dövlətə turist gəlir. Görüş zamanı həmçinin oktyabrın 26-sında keçiriləcək parlament seçkilərinin və Gürcüstanda əmin amanlığın qorunmasının vacibliyi xüsusi vurğulanıb.